Hürriyet gazetinin eləcə də eyni adlı Hürriyet TV və Hürriyet AZ saytının baş redaktoru Vüqar Məmmədov Nərimanov rayon məhkəməsinin qərarı ilə bir ay müddətinə azadlıqdan məhrum edilib. Hürriyet AZ xəbər verir ki, bugün günorta saatlarında Vüqar Məmmədov və istifada olan Polkovnik Elnur Məmmədov Hürriyet TV-dəki çıxışları ilə əlaqədar olaraq baş prokurorluğa dəvət olunub. Hər ikisi müstəntiqin dəvətini qəbul edərək baş prokurorluğa gedib və orada ifadə veriblər. Bundan sonra Vüqar Məmmədov və Elnur Məmmədov polis maşınına mindirilərək Nərimanov rayon məhkəməsinə aparılıblar. Qeyd edək ki, baş redaktorun və polkovnikin hansı məhkəməyə aparıldığı ilk öncə gizli saxlanılıb. Belə ki, onların gah Binəqədi rayon məhkəməsinə, gah da Nərimanov rayon məhkəməsinə aparıldığı bildirilir. Ancaq hər iki məhkəmə deyilən informasiyanı təksib edib. Saatlar sonra isə Nərimanov rayon məhkəmsində hakim Müsal Qurbanovun sədrliyi ilə keçirilən prosesdə Vüqar Məmmədov qanunsuz və əsassız olaraq Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 388.1.1.1-ci maddəsi ilə informasiyadan istifadə edilməsi, onun yayılması və mühafizə edilməsi qaydaları əleyhinə olan inzibati xətalar. Bir ay müddətinə azadlıqdan məhrum edilib.